Mehri gecikdirmək olar. Olar. O danışıqdan aslında Müslümun alə şuruti. Müslümanlar öz şərtləri üzərindədir. Qusulda. Yəni, ola bilsin kəbində verib onu və ola bilsin mehr olaraq söz verib, sonran verəcək. Orada eyb etməz. Və ya ola bilsin bu şərtini, bu qeydinə qoyub ki, məsələn, imkan olanda, yəni mehrin, kəbin vaxtı, yəni verilməsi, toydan qabaq və s. bu şərt deyil yəni.